Qusarda da yanğın baş verir. Onu da biz nəzarət altına almışıq. Hal-hazırda Masallıda isti su istirahat mərkəzi istiqamətində də hər hazırda yanğın var. Yanğın da nəzarət altındadır. Bundan əlavə Şımaz rayonlarında yanğın getdiyi vaxt həm Şəkidə qeyd elədilər, Kiş kəndində yanğın başladı. Ondan sonra Qəbələdə, Tikanlıda və Kanatın alt hissəsində bunlar da hamısı nəzarət altındadır. Bunların söndürülməsi istiqamətində biz işlər görürük.